Size açın münasibetle təbir edirəm, biz yaşayasınız, sizə bu süremiz asarlarızlar. Əziz, sevimli, gözəl və məhriban mənimən. Yaxşı siz varsınız. Üzünüzdə asancıl heç vaxtı olmasın. Yaşınızın 100,000 qatı qədər xoşbəxt olun. Ay gününüz mübarək. Günlər müəllimə, sizə ad gününüz münasibəti ilə təbrik edirəm. Əzizim günlər müəllimə, sevimli günlər müəllimə, sizə həyatınızın bu xoş baharında səmimi qəlbdən təbrik edirəm. İnşallah həyatınız boyu xoşbəxtlik və səadət sizdən uzaq gəzməz. Mən sizi çox sevirəm. Günay müəllimə, ay gününüz mübarək. Biz sizi çox sevirik və sizin üçün çox darıxırıq. Günlər müəllimə, sizə günün münasibətilə təbrik edirəm və sizə sağlıqlı uzun ömür arzu edirəm. Əziz günlər müəllimə, mən sizi ad günün münasibətilə təbrik edirəm. Sizə uzun ömür, can sağlıqlı arzu edirəm. Yaxşı ki, siz bizim müəlliməmizsiniz. Sizdən ötür çox darıxıram. Bir daha ad gününüz mübarək. Mən sizə ad gününüz münasibəti ilə təbrik edirəm. Heçə belə illərə çıxasız. Həmişə belə gözəl və səmimi qalasız. Biz sizi çox sevirik. Əziz müəllimə, sizi ad gününüz münasibəti ilə təbrik edirəm. Sizin üçün çox qalxmışam. Yaxşı ki, varsın. Əziz cümlər müəllimə. Sizi az gününüz münasibəti ilə təbrik edirəm. Heçə belə illər çıxasınız. Həmişə xoşbəxt olasınız. Və canınız həmişə sağ olsun. Biz sizin üçün çox darıxmışıq. Mən sizi görmək üçün günlər sayıram. İnşallah məktəbimiz açılar və yenidən sizlərə lövbə arxasında bizə dərs çəkərsiniz. Mən